İndi sizi iki cazibədar xanımla görüş gözləyirəm. Siz onları yaxşı tanıyırsınız. Elə ona görə də inana bilmirəm ki, sizin aranızda elə bir adam tapıla ki, ya onların münasibətləri haqqında söz-söhbət eşitməsin, ya da əksinə özləri söz-söhbət yaymasın. Bu da təbiidir. Kimdir bu xanımlar? Sizə əvvəlcədən dedim ki, verilişə sona kimi baxsanız peşman olmayacaqsınız. Beləliklə, rəqabət rubrikasının özlərinin fikrincə rəqib olmayan qonaqları. Mən Azərbaycanın ən yaxşı, ən gözəl, ən əla müğənnilərini bugünkü görüşümüzdə, bugünkü verilişimizdə salamlayıram. Və sizin hər ikinizə bu başdan təşəkkür edirəm ki, hər ikiniz bizim bu gecə yarı verilişində üzbəyüz oturub rəqabət rubrikasının qonağı olmağa razılıq vermişsiniz. Mənə elə gəlir ki, bu bizim verilişə və bir də özümüzdən razı olaq da, biz də bizə olan məhəbbətdən irəli gəlir. Nəyisə, keçək mətləbə. Hörmətli Flora xanım və İlhamə xanım, Azərbaycan incəsənətində rəqabət varmı? Və əgər varsa, bu hansı səviyyədədir? Yoxdursa, nə üçün yoxdur? Kim istəyir, birinci başlaya bilər. İlhamə xanım desin. Buyurun, İlhamə xanım. Ümumiyyətlə, hər bir sahədə, tək incəsənətdə yox, müğənnilər arasında yox, hər bir sahədə rəqabət olmalıdır. Çünki rəqabət olmasa əgər, həkimdimi, mühəndisdimi və yaxud bizim kimi müğənnilərdimi, aktrisalar, aktyorlar, onlar öz sözlərini, ürəkləri istədiyi səviyyədə bəlkə də deməyə çətinlik çəkərlər. Elə su qalar bir yerdə, artıq nə o yana olar, nə bu yana. Ona görə rəqabət mütləq vacibdir sənətdə. Bizim incə sənətdə rəqabət var, ancaq mən özümə qarşı bunu hiss eləmirəm. Sizcə normal rəqabət varmı bu saat? Yəni, bizdə daha çox rəqabət, rəqabət əvəzi üç nöqtələr əvəzi eləyibdir. Yəni, rəqabət əvəzi əslində... Çox təəssüflər olsun. Yox, Sevil xanım, mən heç kəsinə rəqabət aparmıram, ümumiyyətlə. Bir də ki, sənət göz qabağındadır. Mən durum deyim ki, kimsə mənimlə rəqabət aparır, mən kiminəsə rəqabət aparıram. Bu, mənim zənnimcə düzgün olmaz. Bu sənət ovcun içindədir, xalqın qarşısındadır. Xalq özü qiyməti verir, xalq özü hamısının yerini müəyyənləşdirir. Ona görə mən elə hesab edirəm ki, mən heç kəsinə rəqabət aparmıram və mənim sənətdə rəqibim də yoxdur. Mən bunu cəsarətlə sizə deyirəm. Florxan, buyurun siz. Mən, bilirsiniz, həmişə özgəyə baxıb özümə nəticə çıxartmışam. Rəqabət çox pis hissiyyətdir. Rəqabət paxıllıq deməkdir. Rəqabət özünü itirmək deməkdir. Rəqabət həyatda səmtini düz getməmək deməkdir. Yəni, bu mənim ailəmində olan şeydir. Ancaq özgəyə baxıb nəticə çıxartmaq. Bu prinsiplə yaşayan adamlar heç vaxt uduzmur.